Azərbaycanın xalq artisti Rasim Balayev vəfat edib. Tanınmış aktyor İstanbulda yerləşən Memorial xəstəxanasında dünyasını dəyişib. Əldə edilən məlumata görə tanınmış aktyor bir müddətdir onkoloji xəstəlik səbəbindən müalicə alırmış. O, ağciyər xərçəngindən və yüksək şəkərdən əziyyət çəkirdi. Bildirilib ki, onun səhhəti 2 gün əvvəl qəfil pisləşib və reanimasiya şöbəsinə yerləşdirilib. Martın 29-u səhər saatlarında isə vəziyyəti daha da ağırlaşıb və həkimlərin səylərinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Rasim Balayevin ötən il, yəni 2025-ci ildə Bakıda əməliyyat olunduğu, daha sonra kimyaterapiya kursu keçdiyi qeyd olunur. Xalq artisti Rasim Balayevin nəşinin martın 29-u axşam saatlarında Azərbaycana gətiriləcəyi bildirilir. Bu barədə Müsavat.com-a mərhum aktyorun yaxın dostu, tanınmış şair Baba Vəziroğlu məlumat verib. Onun sözlərinə görə hazırda bununla bağlı təşkilati proseslər davam edir və sənətçinin nəşinin axşam saatlarında vətənə gətiriləcəyi gözlənilir. Proseslər davam edir. Ehtimal olunur ki, bugün axşam saatlarında gətiriləcək. Rasim Balayevin aldığı müalicələrə ürəyi tab gətirmədi və dayandı. Xalq artistinin dəfn yeri də məlum olub. Görkəmli aktyor 1-ci Fəxri Xiyabanda torpağa tapşırılacaq. Vida mərasimi isə Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında keçiriləcək. 78 il yaşasa da yaddaşlarda iz qoyan, Beyrək, Nəsimi, Babək kimi xatırlanan görkəmli aktyorun bioqrafiyasına nəzər salaq. Rasim Əhmədoğlu Balayev 8 avqust 1948-ci ildə Ağsu rayonunda anadan olub. 1965-ci ildə Ağsuda orta məktəbi bitirib. 1969-cu ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunu başa vurub. Rasim Balayev ilk dəfə Bakı Kino Studiyasında Ulduzlar Sönmür filmində kiçik rolda çəkilib. O, Nəsimi, Babək və Dədə Qorqud filmlərində yaratdığı obrazlarla tamaşaçıların böyük rəğbətini qazanıb. Aktyor Azərbaycan Film Kino Studiyasının nəzdində fəaliyyət göstərən Kinoaktyor Teatr Studiyasında da çalışıb. Böyük və mürəkkəb rollarla yanaşı, epizodik rollarda da uğurla çıxış edib. Bu şirin söz Azadlıq, Sənin birinci saatın, Xoşbəxtlik səhnəsi, Mən hələ qaydacağam, Birisi gün, Gecə yarısı kimi filmlərdə də rol alıb. Rasim Balayev Özbək Film, Mosfilm və digər studiyalarda da filmlərə çəkilib. O, 1990-cı ildən 18 yanvar 2013-cü ilə qədər Azərbaycan Kinematoqrafçılar İttifaqının katibi vəzifəsində çalışıb. 31 may 2022-ci ildə isə Azərbaycan Kinematoqrafçılar İttifaqının sədri seçilib. Rasim Balayevin çoxsaylı filmlərdə rol almasına baxmayaraq, onun yaradıcılığının zirvəsi Babək filmində oğlu Buğdayla dialoq olub. Həmin səhnəni təqdim edirik. Zavallı, sən heç vaxt anlamadın ki, azadlıq yanğısı nə deməkdir? O dəhşətli yanğı ki, ürəyi yandırıb külə döndərir. İstiraf olsun istəyişim. Yalnız bəydi məni döyüşdən döyüş aparan. Mən güman edirdim ki, sən də bu yolun yolcusu olacaqsan. Bircə gün azad yaşamaq, boyundan altında sürünməkdən daha üstündür. Mənə zülm eləyirsən. Mən sənə çox demişdim. Sənsə az eşitdin. Mənə çox şey irad tutmaq olardı. Çünki mən Tululda zeytun yağı satan bir kişinin oğluydum. Amma sən Babəkin oğluydun. İndi mənim oğlum yoxdur. Sən mənim belimdən gəlməmsən. Ata, mənim ölümüm mənim üçün son silahdır. Bu silah dünyaya mərd gəlib mərd gedənlərin son silahıdır.